Aynen olmayan. Hey, var mı? Sözlerim yanlara bir şakar olsun. İster yeni çeşit Fariz Mirdiyev təqdim edir. Afrika olsun, milletimə, devletimə bağlayan, ben harada olsam da ayrım olmayan. Ocağımdan köz dağına, Arafik dilimdeki söz dağına, ağlamaqdan göz dağına, gedim ərsiz qalaramsa. Həsrət düşən deyim olar, yorğun düşən əlim olar, təh yaşamaq, zülüm olar, gedim ərsiz qalaramsa. Heç kim mənə bağlı demez, öz yurduna bağlı demez, gedim ay mənə el oğlu demez, gedim ərsiz qalaramsa. Allah var eləsə sizə, başladık gözəl birlər sağ olsun.